Bismillahirrahmanirrahim. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala Resulina Muhammedin amin. Ve ala alihi ve ashabihi ecma'in. Amma ba'd. Değerli kardeşler, Allah'ın salamı, rahmeti ve bereketi üzerimize olsun. Rabbim cumamızı mübarek eylesin. Bu cumanın feyiz ve bereketinden istifade etmeyi bize nasip eylesin. Değerli kardeşler, önümüzdeki hafta ikinci gününü üçüncü günle bağlayan gece artık Hicri ilbaşını belə desək ihya edəcəyik. Hicri ilbaşı dediğimiz Hicri təqvim İslam dünyasında Hazreti Ömer radıyallahu anh'ın halifeliği döneminde başlayan bir təqvimdir. Bugün dünyada miladi təqvim istifade edilmektedir. Ancak bir 100 yıl bundan evvela, 200 yıl bundan evvela kadar İslam dünyası Hicri təqvimi istifade etmekteydiler. Hicri təqvim adını Peygamber aleyhissalatü vesselam'ın Mekke'den Medine'ye hicret etmesinden almıştır. Yani İslam dünyasında Müslümanların tarihi, Müslümanların təqvimi 622. ilden başlamaktadır. İslam tarihine baktığımız zaman hicret diye bir hadise yaşanmıştır. Ve bu hicret İslam dünyasının ve Müslümanların tarihinin başlangıcı ve bir dönüş hikayesidir. Böyle baktığımızda Peygamber aleyhissalatü vesselam Mekke'de 13 yıllık peygamberlik hayatı yaşadı. 13 yıl insanlara tevhidi, Allah'ın varlığını, birliğini, ahireti, kıyameti, ölümden sonra hesabı anlattı ve yaşadığı topluma, yaşadığı cemiyete yeni bir din, yeni bir inanç sistemi getirdi. Tabii ki de bu tarihin her zamanında karşımıza çıkmıştı. Bir cemiyete, bir topluma, bir gruba yeni bir şey dediğin zaman, yeni bir şey getirdiğin zaman ona karşı önce bir tepki almaktasan, karşılık almaktasan. İnsanlar hasant ellerinde olan, kalplerinde olan inancı değiştirmeye yanaşmamışlardır. Peygamber aleyhissalatü vesselam da böyle bir tepkiyle, böyle bir hadiseyle, davranışla karşıya kalmış ve 13 il içerisinde birçok azap ve eziyetler görmüşlerdir. İster Peygamber aleyhisselama iman eden sahabeler olsun, isterse Peygamber aleyhisselamın özü olsun, müşriklerin, Mekke'de yaşayan insanların azap ve eziyetlerine düçar olmuşlardır. Müşrikler o kadar təzyiqləri artırmışlardır. Hatta 3 yıl boykot hadisesi yaşamıştır Müslümanlar. Boykot hadisesi nedir? Müslümanlar bir mahalleye yığıldılar. Sadece orada yaşadılar. Müslümanlarla alışverişi qadağan ettiler. Kız alıp vermeyi qadağan ettiler. Bütün insani əlaqələri kəsdilər. Ve Müslümanlar 3 yıl boyunca ac qaldılar, susuz qaldılar. Hatta ağaç yarpaqları, ağaç qabıqları yediler. Hatta dəriləri ısladaraq, heyvan dərilərini onu soraraq hayatta qalmağa çalıştılar. Belə bir 3 yıl belə bir hadisə yaşadılar Müslümanlar. Bunun haricində Peygamber aleyhisselamın əmsi Əbu Talib vəfat etdi. Xanımı Həzrət Xədicə anamız vəfat etdi. Yəni getdikcə hər gün həyat daha da çətinləşməyə başladı Məkkədə. Və bilirsiniz, Peygamberlər heç bir zaman Allah'ın icazəsi olmadan başka bir yere gönderildiği qövmü bırakıp gitme hakkına sahip değildir. Bunu farklı peygamberler yaşadılar. Ve bunun da karşılığını tabii ki de Allah'ın ikazıyla, haberdarlığıyla aldılar. Peygamber aleyhisselam da Mekke'yi terk etmek ve yeni yerler, yeni şehirler aktarmak için Taif'e gitti. Taif'e giderken orada da uşaqlarla, nökərlərlə, hizmetçilərlə Peygamber aleyhisselamı daşlattılar. Bedeninden kanlar aktı Allah Resulü aleyhissalatü vesselam'ın. Yani getdiyi her yerden eli boş döndü, kaldığı yerde birçok əzab ve əziyyət gördü.
Hətta Habbab bin Ərət həzrətləri vardı, sahabə-i kiramdan. Artıq işgəncələrdən, əzab-əziyyətdən o qədər bezir ki, deyir, ya Rasulallah, Allaha dua et də bizə bir çıxış yolu versin. Bizim əzabımızı, əziyyətimizi hasantlaşdırsın, yüngülləşdirsin. Allah Rasuluna deyir, sizdən öncə elə qövmlər, elə möminlər oldu ki, bədənləri torpağa bastırıldı və eyni zamanda başları da, bədənləri də dəmir daraqlarla darandı, amma onlar yenə də imanlarından, İslamdan, Allahdan dönmədilər deyir. Yəni sadəcə əzab, əziyyət, bu qədər çətinlik sizə gəlmədi deyir. Yəni Allaha iman edən, tövhidə sarılan, Peyğəmbərin arxası ilə gedən hər bir mömin, istər Muhammed Aleyhisselamın zamanında olsun, istər digər Peyğəmbərlərin o əzab və əziyyətləri görmüş oldular. Və bu sayədə bunların bu fədakarlığı, bu Allah yolunda vermiş olduqları mücadilələr sayəsində bugün İslam bizə gəldi, çatdı. Allah onların əli ilə bizim də hidayətimizə onları səbəb etdi əslində. Yəni bugün Allahı tanıyırıqsa, bugün müsəlmanıqsa, bugün iman nemətinə sahib isə bunun ən böyük səbəbkarları Allah Rasulunun yanında canlarını, mallarını, yurtlarını Allah yolunda fəda edən o sahabələr sayəsindədir. Və bu qədər çətinlikdən sonra 622-ci ildə Allah-u Teala Peyğəmbər Aleyhisselatü Vesselamə hicrət əmrini verdi. Yəni hicrəti sərbəst etdi. Məkkəyi tərk edib Mədinəyə gedə biləcək icazəsini verdi. Və bu səbəblə bu əmrdən sonra sahabələr, möminlər bir-bir, iki-iki ailələri ilə birlikdə Məkkəyi tərk edərək Mədinəyə köç etdilər. Və ən son Allah Rasulü Aleyhisselatü Vesselam Həzrət Əbu Bəkir radiyallahu anhla bərabər hicrət etdi. Təbii ki də bu hicrət məsələsi artıq ortaya çıxıb səslənməyə başlandığı zaman Məkkəli müşriklər Darun Nədvə deyilən müşriklərin yığılıb qərar verdikləri bir məclisdir. Orada bir qərar alırlar. Muhammədi öldürəcəyik. Və orada bir fikir ortaya atılır. Hər qəbilədən bir insan, bir cəngavər toplansın, Muhammed Aleyhisselamın evini mühasirəyə alsın və bərabər hücum edərək Muhammədi öldürsünlər. Bunun bu şəkildə qərar alınmasının səbəbi təbii ki də Muhammed Aleyhisselamın ailəsi, qəbiləsi bu qədər qəbiləyə, bu qədər ailəyə birlikdə qan davası güdə bilməz deyə düşündülər. Və təbii ki də hər problemində, hər sıxıntısında, hər çətinliyində Allah-u Teala Peyğəmbəri ilə bərabərdir. Və Cəbrail Aleyhisselam vasitəsilə Muhammed Aleyhisselama Allah-u Teala vəhy edir, xəbər edir və gecə yatağında yatmamasını söyləyir. Və Allah Rasulü o gecə yerinə Həzrət Əli radiyallahu anhı yatırdır və yanında olan əmanətləri sahibinə verərək Mədinəyə gəlməsini istəyir. Burada iki önəmli dərs var bizim üçün. Birincisi, öldürməyə gəldikləri adama nə qədər güvənirlərsə, əmanətlərini, dəyərli əşyalarını Muhammed Aleyhisselama əmanət edirlər. Yəni, Peyğəmbər Aleyhisselamın yanında olan əmanətlər Məkkədə yaşayan müşriklərin əmanətləri idi, dəyərli əşyaları idi. Çünki Muhammedul əmindir, yəni güvənilir bir insandır. Onun xəyanət etməyəcəyini, əmanətə xəyanət etməyəcəyini bilirlərdi. Və Allah Rasulü bu hərəkəti ilə onların o düşüncəsini haqlı çıxarmışdır. Səni öldürməyə gələn bir insana belə əmanətlərini təslim etməyə çalışırsın. Bu, müsəlmanın ən böyük xüsusiyyəti olması lazımdır. Düşman ola bilərsən, amma düşmanına, əmanətinə xəyanət edə bilməzsən. Allah Rasulü bu yaşantısı ilə bizə bunu göstərmişdir. İkincisi, Həzrət Əli radiyallahu anhın təslimiyyətidir. Yəni, düşün, öldürməyə gəlirlər və sən Muhammed Aleyhisselamın yerinə yatırsan. Baxmasalar, görməsələr, sən öləcəksən yəni. Amma Allah üçün və Rasulü üçün canını fəda edən Həzrət Əli kimi insanlar sayəsində bugün İslam ayaqdadır. Həzrət Əlinin təslimiyyəti budur. Keçən söhbətimizdə
bir hədis oxumuşduq. Deyir, imanın dadını alan kimsələri anlatırdı. O, imanın dadını alan kimsələrdən maddə biri vardı. Xüsusiyyətlərindən birincisi, Allahı və Rasulunu hər şeydən çox sevməkdir, birinci maddə. Yəni, bir insan imanını kamilləşdirmək istəyirsə, həqiqi imanın dadını almaq istəyirsə, Allah və Rasulunu canından və hər şeydən çox sevəcəkdir. Çünki o sevgi olmadan Həzrət Əli kimi, Musab bin Ümeyr kimi, Həzrət Ömər kimi və başqaları kimi Peyğəmbərin gətirdiyi dava uğrunda, din uğrunda fədakarlıq etmək mümkün deyildir. Həzrət Ömərə Allah Rasulü soruşur, deyir, ey Ömər, məni sevirsənmi? Deyir, ya Rasulallah, anam, babam sana fəda olsun, səni canım xaric hər şeydən çox sevirəm. Allah Rasulü nə deyir? Canından da daha çox sevmədikcə həqiqi, kamil iman etmiş ola bilməzsən. Demək ki, bir müsəlman Allahı və Rasulunu, onun gətirdiklərini canından belə çox sevəcəkdir. Çünki dünyalıq olanlardan daha çox sevmədikcə bir insan Allah üçün, din üçün, İslam üçün fədakarlıq etməkdə tərəddüd edər. Çünki elə bir an gələr, o anda hər şeyini fəda etmək məcburiyyətində qalarsan, amma qəlbində Allahdan və Rasulundan daha sevimli bir şey varsa, o fədakarlığı yerinə yetirmək mümkün deyildir, dəyərli qardaşlar. Və Allah Rasulü aleyhissalatü vesselam o gecə müşriklərin arasından Yasin surəsinin 8 və 9-cu ayət-i kərimələrini oxuyaraq və Cəbrail aleyhissalam deyir, yerdən torpaq al, ona o ayətləri oxu və onların üzərinə at deyir. Onların önündən və arxalarından səs çəkdik, başlarını yuxarı qaldırdı, onlar səni görə bilməzlər deyə bu ayət-i kəriməyi oxuyur və Allah Rasulü aleyhissalatü vesselam gecə evindən çıxaraq Həzrət Əbu Bəkir radiyallahu anhın yanına gedir və oradan da Mədinəyə doğru yola düşürlər. Hicrətdə eyni zamanda bizə verilən bir gözəl dərs var, dəyərli qardaşlar. Allah Rasulü Peyğəmbərdir. İstəsə uçaraq da gedə bilərdi. Bir möcüzə göstərib bir anda da orada ola bilərdi. Amma bir insanın təhlükələr qarşısında necə bir plan hazırlaması, necə bir yol izləməsini bizə Allah Rasulü aleyhissalatü vesselam bu həyatı ilə göstərir. Allah Rasulü öncə gözəl bir dəvəyi, minəyi hazırladır, sonra da gedəcək güzərgahı gözəl bir şəkildə planlayır. Normalda normal bir insan Mədinəyə gedərkən Mədinə istiqamətinə gedərdi, ancaq Peyğəmbər aleyhissalam əksi istiqamətə gedir, sonra oradan təkrar Mədinəyə dönür. Bu, arxasından gələcək düşmanlarını aldatmaq, onlara bir plan hazırlamaqdır. Və bir müsəlman planını gözəl bir şəkildə qurmadan bir addım atmaması gərəkdiyini bizlərə göstərməkdədir. Həzrət Peyğəmbər aleyhissalatü vesselam Məkkədən çıxıb Mədinəyə gedərkən 3 gün Sevr mağarasında qalır. Həzrət Əbu Bəkir radiyallahu anhla bərabər. Orada da Həzrət Əbu Bəkirin təslimiyyəti, Həzrət Əbu Bəkirin Peyğəmbərə olan sevgisi, məhəbbəti ortaya çıxır, dəyərli qardaşlar. Və orada bizə önəmli bir dərs verir Allah Teala. Peyğəmbər aleyhissalamı Məkkəli müşriklər takib edir və mağaranın önünə gəldiyi zaman Allah Teala mağaranın önünü hörümçək və güvərcinlə bağlayır. Bir güvərcin yuva qurur, bir hörümçək tor atır və mağara sanki girilməmiş kimi bir hal alır. Və bu hadisə bizə göstərir ki, Allah Teala bir qulunu sevərsə, istəyərsə, onu düşmanlardan qoruyarsa, onu bir hörümçəklə də, bir güvərcinlə də qoruya bilər yəni. Allahın gücü hər şeyin üstündədir, dəyərli qardaşlar. Yəni, sənin silahın, topun, tüfəyin, hər şeyin ola bilər. Amma Allah bir qulu qorudu mu, bir bəndəsini sevdi mi, onu evlərin ən zəif olan hörümçək evi ilə qoruyar, güvərcin evi ilə qoruyar, dəyərli qardaşlar. Və o anda Məkkəli müşriklər mağaranın önünə gələrkən Həzrət Əbu Bəkir radiyallahu anh təlaş edir, qorxmağa başlayır. Öz canı üçün deyil. Deyir, ya Rasulallah, mən öz canım üçün qorxmuram. Mən ölərsən bir insan ölər. Amma sənə bir şey olarsa, bütün ümmət başsız qalar deyir. Bütün möminlər başsız qalar. Allah Rasulüne deyir, Lə təhsən innallaha ma'ana. Hüzünlənmə, kədərlənmə, Allah bizimlə bərabərdir. Bu bir təslimiyyətdir, dəyərli qardaşlar. Allah'a olan bir təslimiyyətdir. Allah bir insanla, bir qulla olduqdan sonra
gerisinin kimin düşman olduğu bir önemi yoktur. Onu göstermektedir bize. Ve orada Hazreti Ebu Bekir radıyallahu anh'ın güzel bir hadisesi var. Peygamber aleyhisselama olan sevgisinin, mehabbetini gösterir. Hazreti Ebu Bekir radıyallahu anh mağaraya girmeden evvel Peygamber aleyhisselama icazə vermir. Girir, önce mağarayı temizleyir, cücüden, ilandan, başka zarar verecek her şeyi temizleyir, sonra beraber girirler. Allah Resulü başını Hazreti Ebu Bekir'in dizine koyup dincələrkən mağarada bir delik görür Hazreti Ebu Bekir ve tabanıyla orayı bağlayır ve oradan bir ilan Hazreti Ebu Bekir'i vurur ve o acı ile gözlerinden yaşlar akır ama ses çıkarmır ki Peygamber aleyhisselam uyanmasın ve yaşlar Peygamber aleyhisselamın gözünün üzerine döküldüğünde, yüzüne döküldüğünde uyanır ve ne için ağladığını soruşur. Ve hadiseyi anlattığında ne için demirsen deyil mənə. Ve sen uyanma diye. Peygamber aleyhisselamı rahatsız etmemek için, dinlensin diye bile öz canını feda eden bir sahabedir. Ve Kur'an-ı Kerim'de adından ikinin ikincisi diye zikredilmektedir. Ve Allah Resulü o zaman tüpürüğü ile Hazreti Ebu Bekir'in ilan vurduğu yeri mesh ederek o zəhərin zarar vermemesini sağlamış, orada bir möcüze göstermiştir aynı zamanda. Değerli kardeşler, Hazreti Peygamber aleyhissalatü vesselam Medine'ye yola çıkırlar daha sonra ve Medine'de gittiği zaman Medine'de yaşayan Ensar ve Evs ve Hazret kabilelerini, Ensar dediğimiz o insanları kardeş edir ve aynı zamanda hicret paylaşma olduğunu bize gösterir. Mekke'den giden Müslümanlar, muhacirler gittiği zaman Ensar onlara kardeşliğini gösterir. Evlerinde 2 katlıysa 1 katını Mekke'den gelenlere verirler. Bağlarının yarısını Müslümanlara verirler, Mekkeli Müslümanlara. Yani müminliğin, kardeşliğin, paylaşmanın ne kadar ehemmiyetli, ne kadar önemli olduğunu bize gösterirler. Ve tabii ki de hicret uzun bir hadisedir ve birçok dersler vermektedir bize. Bir insan Allah için bir şeyi terk ettiğinde itirdiğini zannetmesin. Bazen Allah bizden fedakarlık isteyer. Hakikaten sen Allah'a iman ettin. Allah için ne kadar fedakarsan onu görmek isteyer. Ve onun karşılığını kat kat bize geri vermektedir ki bunun da yine en güzel numunesi 10 yıl sonra Mekke'nin fethiyle gerçekleşmiştir. Allah Teala Peygamber Aleyhisselam'ı Medine'de güçlendirdi, bir devlet kurmayı nasip etti ve tekrar Mekke'ye, çok sevdiği Mekke'ye bir komutan olarak, bir peygamber olarak dönmeyi ona nasip etti ve ona vermiş olduğu o vazifeyi, tevhid vazifesini Mekke'ye hakim etmiştir. Bazen bizler de düşünmemiz lazım. Biz Allah için neden hicret ettik? Peygamber ve sahabeler Allah için evlerini terk ettiler, mallarını terk ettiler, şehirlerini terk ettiler, sevdiği insanları terk ettiler diye dinlerini yaşasınlar diye. Allah'ın onlara emrettiklerini hayatlarına tatbik etsinler diye. Bugün bize bir zulüm var mı? Bize bir işkence var mı? Dinimizi yaşamamıza bir mani var mı? Yoktur. Ve bugün bizim terk edeceğimiz, hicret edeceğimiz şeyler başkadır değerli kardeşler. Allah Resulü buyurur ki hakiki muhacir, yani hicret eden insan Allah'ın haramlarından uzaklaşıp Allah'ın emirlerine giden insandır. Hakikaten hakiki muhacir, hakiki hicret eden Allah'ın haram ettiklerinden uzaklaşan insandır. Bunu etmedikten sonra şehirler değişsen de, ülkeler değişsen de, dünyayı değişsen bile yine sana bir faydası yoktur. Çünkü onların məqsədi, hicret məqsədi neydi? Allah'ın dinini yaşayabilmektir. Allah'ın emirlerini yerine getirebilmektir. Onu etmedikten sonra istediğin kadar hicret et. Bugün bir mümin şirkten, küfürden imana hicret etmek mecburiyetindedir. Bugün bir mümin, bir Müslüman günahlardan, haramlardan Allah'ın emirlerine, halallarına hicret etmek mecburiyetindedir. Bugün bir Müslüman zulümden merhamete hicret etmek mecburiyetindedir.
qəlbində Allah olmadıqdan sonra, qəlbində iman olmadıqdan sonra sən istədiyin yerə get, orada sənə bir fayda verməz. Və bunun ən gözəl nümunəsi Əbu Cəhillə Veysəl Qaraninin hadisəsidir. Əbu Cəhil Peyğəmbərə ən çox düşmanlıq edən insandır. Evi Kəbənin yanındaydı. Gecəsi gündüzü Kəbədə keçirdi. Amma qəlbi Allahdan uzaqdır. Qəlbi Allahı tanımırdı. Qəlbi Allahı qəbul etmirdi. Yəni Kəbənin yanında belə olsan, haramlardan, şirkdən hicrət etmədiyin müddətcə o Kəbə sənə bir fayda verməz. Veysəl Qarani kimi Peyğəmbər Aleyhisselamı görmədən, yəni nəsib olmur görmək, evinin önünə qədər gedir Allah Rəsulunun, amma evdə tapa bilmir, anasına verdiyi söz üzərə geri dönür, Allah Rəsulunu görə bilmir, amma qəlbi davamlı Allah Rəsulü ilə bərabərdir, Allah ilə bərabərdir, iman ilə bərabərdir. Yerin harada olursa olsun, fərq etmir. Qəlbin Allah ilə bərabər olduğu müddətcə sən həqiqi mühacirsən, dəyərli qardaşlar. Rabbim bizi hər daim Allah ilə bərabər olmağı və Allaha hicrət edən qullarından eyləsin. Ayət-i kərimədə fəfirru ilallah deyir. Allaha dönün. Allaha tərəf qaçın buyurmaqdadır. Fəfirru uçmaq mənasındadır. Yəni insan, mümin bu ayətdən yola çıxaraq hər zaman Allaha yönəlməlidir. Allaha tərəf uçmalıdır. Allaha tərəf qaçmalıdır. Çünki bu dünya, bu dünyanın haramları, bu dünyanın oyun əyləncəsi, cah-calalı insanı yormaqdadır. İnsanı Allahdan uzaqlaşdırmaqdadır. Allahı unutturmaqdadır, dəyərli qardaşlar. Bizlər hicrətdən dərk çıxarıb, hər şeyi tərk edərək, haramları tərk edərək, Allaha, onun dininə, onun Rasuluna hicrət etmək məcburiyyətindəyik. Vəlhamdülillahi Rabbil Alemin. Əl-Fatiha.